Sarıkök ilə çay virusa yoluxma zamanı ağciyərlərin zədələnməsinin qarşısını alır. Sarıkök ağciyərləri süni radiasiya, kimyəvi terapiya və digər zərərli toksinlərdən də qoruyur. Mütəxəssislər bildirirlər ki, sarıkök xroniki xəstəliklərdə iltihabı əhəmiyyətli dərəcədə yatırmaqla yanaşı, kəskin tənəffüs yolu xəstəlikləri, allergik asma və hətta ağciyər xəstəliklərindən də qoruya bilər. Bundan əlavə sarıkök qaraciyər pillənməsi üçün faydalıdır və virus xəstəliklərindən qoruyur. Daha əvvəl Yapon həkimlər sarıkökün beyni qoruduğunu və demaniya yaranmasını gecikdirməkdə kömək etdiyini bildirmişdilər. Sarıkökün tərkibi orqanizmin normal işləməsi üçün lazım olan çox sayda minerallarla zəngindir. Sarıkökün çayla birlikdə istifadəsi orqanizmi təmizləməyə, həmçinin müxtəlif mənşəli ağrılardan xilas olmağa kömək eləyir. Niyə hər səhər sarıköklü çay içmək lazımdır? Sarıköktəki maddələr bir çox problemlərdən xilas edir. Müsbət nəticəni ədviyyatdan müntəzəm istifadə ilə əldə etmək mümkündür. Sarıkökü çaya əlavə etmək daha yaxşıdır. Bu nəinki içkinin rəngini və dadını dəyişəcək, insana orqanizm üçün daha faydalı olacaq. Sarıkök və çay antibiotik əvəz edicisidir. Sarıkökün orqanizmə antibakterial təsiri var. Effektliyi bahalı dərman qəbul etməyə bərabərdir. Eyni zamanda sarıkök qaraciyər hüceyrələrini məhv etməyən və orqanizmin maddələr mübadiləsini pozmayan təbii vasitədir. Sarıkökün çayla birlikdə qəbulu orqanizmi təmizləməyə, həmçinin müxtəlif mənşəli ağrılardan xilas olmağa kömək edir. Onurğa və oynaqlardakı ağrıların azalmasına köməkdir. Ədviyyatdan müntəzəm istifadə artroz, radikulit və digər oxşar xəstəliklərin qarşısının alınmasında köməkçi vasitədir. Sarıkökün şəfalı tozunun kiçik bir hissəsi orqanizmdən bütün toksinləri, duzları xaric etmək üçün kifayət edəcəkdir. Bundan əlavə ədviyyat və çay, qida və ya alkoqol zəhərlənməsinin öhdəsindən gəlməyə kömək edəcək. Mütəmadi olaraq sarıkök çayı içən bütün insanlar yaşlanarkən demans və ya sklerozdan əziyyət çəkmirlər. Populyar Hindistan ədviyyatının bir hissəsi olan sarıkök əksər dərmanlara nisbətən qanı daha effektiv şəkildə təmizləyir. Bu, qanda laxtalanmanın ehtimalını da azaldır. Parlaq narıncı ədviyyat dərini mükəmməl bir şəkildə qidalandırır, bu da elastikliyi və bərkliyi qorumağa imkan verir. Sarıkök sayəsində bağırsaq mikroflorası yaxşılaşır. Bu da patologiyaların inkişafını və qida həzmində problemləri azaldır. Sarıkök maddələr mübadiləsini sürətləndirir, yağ toxumasının böyüməsinin qarşısını alır. Çoxsaylı tədqiqatlar göstərir ki, yeməklərində mütəmadi olaraq sarıkök əlavə edən insanlarda xərçəng riski daha azdır. Yaşlanma prosesini ləngidir. Hər gün istifadə etsəz, ömrünüzü 10 ilə qədər artıra bilərsiniz. Yaşıl çay ən sağlam içkilərdən biridir. Effektliyini daha da artırmaq üçün çay yarpaqlarına sarıkök əlavə etmək lazımdır. Sarıkök və zəncəfil çayı orqanizmi uzun müddət qorumaq üçün əla vasitədir. Bu içki immuniteti gücləndirməyə və mövsümi xəstəliklərə yoluxma ehtimalını azaltmağa kömək edir.